Hazreti Ebelfez kimi, Hazreti Mamus-i Kazım Aleyhisselam kimi, bir de Hazreti Rukayya Selam'ın Vahin Aleyhisselam'dır. Ayetullah Bendami danışır, bir iki tane kitap var. İki tane kitap var, Hristiyan yazıyor ikisinin de. Biri Fransız sefirinin yazısıdır, Fransız, biri de İngiliz sefirinin yazısıdır. İkisi de Suriye'de sefir olurlar. İkisinin de bir evladı olmurdu. Her no ile, her no ile. İkisini de sefirler yazın. İngiltere sefiri ve Fransız sefiri. İkisini de o kitabın ikisini de özleri yazırlar. Ki bu evladı olmurmuş. Ondan Suriye'de ahir bir Şii'ye mümin diye buna niye bizim Hazreti Rukayya'mıza gelip sen tevessül etmişsen, ona Allah'tan istemiyorsan, ona hatir sen evlad versin. Ve gidirler, tevessül edirler ikisi de ve ikisinin de evladı olur. Ve buna ait kitap yazırlar. Bunun için kitap Hazreti Rukayya selamun aleyhi. Bir nefer var idi. Ümumiyyətlə, Əhl-i Beytin mən hamımızdan birdən soruşsam, hamımızdan birdən soruşsam, səni ən çox yandıran nədir Kərbəla müsibətində? Hamımız bir dinlən deyəcək, Əli Əsqər Rukayya. Çünki o bizlər böyüdür. O bizlər böyük yaşları var. Hansı əzaba, əziyyətə, dözən vəziyyətlər. Bunların axı yaşları döyür. Bunların yaşları döyür. Hacı Xalidin adını çəkinəm. Gör, Hazreti Rukayya neyindir? Mən onun adını çəkinəm mənbərdə buradan. Hacı Xalidi tanıyanlar tanıyır, Hüsam neydi? Hazreti Rukayya aşıqıydı. Ondan ziyarətlərə getdir, orada dünyasını dəyişdi. Yanında Hazreti Rukayya'dan danışma olmayı, ürəyi o qədər yanıq. Bir dəfə getmişdim məclisə, Hacı, bir dəfə getmişdim məclisə, orada məclisi o verilmişsən demə. Mən də getdim ora, məclisdə iştirak elədim. Hamı məclisi oxuydu, mən də cavan vaxtlarım idi. Əldə qələm, üzülsəm yox, dahilərin göz yaşları kitabından mən də götürdüm bir dənə məclisi oxumağa. Mən də götürdüm oxumağa, mən nə bilim bu qədər həssaslığı varmış xanım Rukayya, elə əlimə bu keçdi, səfər ayıdı, dedim elə bu günün məclisi xanım Rukayya'dan gələk olsun. Başladım oxumağa, saxla qədəm getmə dayan sariban, qafilədən vardı qalan sariban. Bir də gördüm, bu boyda kişi dəydi yerə, yıxıldı yerə ki, müştər mənimsin ki, bu məclisini oxumaq, Həzrət Rukayya'dan oxumaq. Gəldi ziyarətdə, ziyarət elədi, orada dünyasını dəyişdi. O, Həzrət Xalid. Allah rəhmət eləsin. Bugün o gündür. Bugün o gündür, ha. Bu neçə gün bundan qabaq bir şey olubmuşdu, bir şey oldu. Bu məsiyyənin yeridir, bax. Saxla qədəm, getmə dayan, sarıban. Gördülər, İmam Hüseyin insan başı hərəkət eləmir. Bu o gün yəndi. Saxla qədəm, getmə dayan, sarıban. Qafilədən vardı qalan sahibə. Bir nəfər qalıb, ay sahibə. Hərəkət eləmədi, yan gözlə. Bir nəfər qalıb. İmam Səccad əleyhissalama dedilər ki, atamın başı hərəkət etmir. İmam dedi ki, şahlardan biri qalıb yolda. Balalardan biri qalıb yolda. Ona görə hərəkət eləmir. Haradasa yuxlayır bir kolun ya ağacın dibində yuxlayır. Karivan hərəkət edib yaddan çıxır. Qərarı aldılar, əsəbləşdilər bu qız harada başı getmir. Hidayət olmaq əvəzində qəzəbləri artır. Göndərsinlər bir nəfər. Geçsin tapsın bu qızı, görsən. Hadisəni bilirsən, ürəyin necə parçalardır, görürsən. Kimi göndərimlər, bilirsən axı. Bilirsən axı, kimi göndərimlər. Kəndi İmam Zaman bağışlasın, Həzrəti Zəhra bağışlasın, İmam Hüseyin bağışlasın. Gəldi, gördü ayaqlarım qucaqlı. Gör, rəhm var ürəkdə. Gör, kişilik var. Gördü ayaqlarım qucaqlı, qucaqlı. Onu görən kimi durdu ayağa, salam verdi. Salam verdi inəndə, salam verdi, məni vurma. Bu mənə dəyim də. Görən kimi durdu ayağa. Zəcr. Nə oldu orada, nə baş verdi? Xanım Rukayya deyir,
Bilirsin. Tanrı gəl niyə deyir ki, gəl min ata. Ata məlikə ola qarmı sənə. Bir mən naməhrəmlə bir ata verməliyəm. Hüseyin qızı. Sən atı çat, mən də dalınca gəlcəm. Adamda həyə yox, abır yox. Atı o qədər bək çatır. Xanım rögen yerə qaçır. Xanım Zeynəb salamları hatır gördüm. Zəcir. Atın üstündə qaçır. O da dalınca qaçır. Kollarını açtım. Dedim, kızım gel ucaq. Gelmedi, gitti, yandı kasını başladı. Atacağım, çok sağ ol, gitme dön, gözle dön beni. Ben size öğretmedim. Ama senden bir tane karşım var. O da budur ki, ben bir de gitsem, eğer bir de yolda kalsam, zelsin ben kalacağım. Ata, ben öyle bir tane şille vurdum, yıldırdım böyle. Şama qədər yolda vururdular, döyürdülər, qəm çıvırdılar. Atasının adını çəkə bilmirdi, başına vururdular. O qədər vurmuşdular. Yazılar belə yazılır ki, bədənində mindən çox yara olur. Yara olur. Göyərim, ha, bədəni göyərim. Həssanət içəri daxil olanlar ki, qusur verirsin. Qusur verirsin, həssanət qusur. Özün atır bayrağı, özün atır bayrağı, ilahi, ay kadınlar, ay gelinler, ay bacılar, bu ne uşaqdır vermişsiniz mənə, bunun bədənində bir salamət yeri yoxdur, məgər cəng eləyib bu halə düşür, ne kadar yarası var mənə. La havla və la kuvvete illa billah, apardılar xamrı dəfn eləsinlər. Amma ki, qoymadılar dəfn eləməyə. Dedilər, xaricidir, kafir balasıdır, dindən çıxır. Qoymadılar müsəlman qəbristanında dəfn olmaq. Gətirdilər xərabəyə. Xərabəyə gətirdilər, qəbir qazmaq lazımdır. İmam-ı Səccad əleyhissalamın heç halı yoxdur. Qəbir qazmaq lazımdır. Kim qazacaq qəbir? Kim qazsın bu qəbir? Balaca qızın qəbrin kim qazacaq? Xanım Zeynəb salamlar, yavaş-yavaş gəldi qabağa. Günlər Ümmü Kültsimi də səslədi, gəl bacı, iş bir şey, iş bizə düşür, köpək eləyən yoxdur. Oxşama diliyle deyirəm, oxşama diliyle bağlayasan ki, səbab qazanaq. Şayet üzüm tuttu səmti Kərbəlayə, Hüseyn! Ya Rabbi Abdullah, Əli Əkbər, Qasim! Ardasız bizim yaman günümüzdür. Ay bizim arxamız, evimiz, dayalımız. Gör birbirlərimiz, bacılarımız nə vəziyyətə qalıb. Rüqəyyə qəbrin qazanıyor. Əbəlfəs. Əbəlfəs çağırmaq olmaz, əbibicam. Əbəlfəs səsləmək olmaz. Bakı gələk bu qəbri qazanın əlləri olsun. Gözəl gözünə bir ox batırıblar, fəlatın kənarındadır. Hüseynin Əbbasi uzaq düşüb, əhli əyalindən ayrıdır. Gəldi ta ki, xan
Zeynep sallallahu aleyha ümmü Gülsüm ellerinden kazdılar, hanımı kanyarı koydular geldim içine. İmam-ı Sebzat büyük gördüm, bübüm düştü geldim içine. Şayet indi telgeyini okuyor, arkası hem de mesai. Helal ki bu sözler benden daha özürlü. Gördün çıkmır, kabrin içinden çıkmış. Hanım düşüp kabre, hanımı kanyaya üçün ama çıkmır kabrin. Yavaş yavaş yakınlaştım, eğildim. Gördüm neyin iyiydi, niye çıkmış? Gördüm yüzüne açıldı. Göz yüzünü koyup onun yüzüne. Şükür buran yerlerden öptü. Sertin buran yerlerden öptü. Elâ lâ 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 lâ